Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhərdir. Gəncə şəhərində növçülər kimi tanıdığımız bir əraziyə yaxın, yəni orada yerləşən Al marketə yaxın, keçmiş Əkbər marketə yaxın. Bax, bu sözlər bu cür dedim. Deməli, bir zal, 3 otaq olan, bax, qarşıda gördüyünüz belə bir məhəlləvi kirayə verilir. Hal-hazırda mən sizə maşın qarajını göstərirəm, maşın daxil olur bura. Çox yaxınlıqda 5, 34 və 43 nömrəli orta məktəblər yaxında yerləşir. Qarşıda hamamını görmək mümkündür. İstil sistemi 2 minutkadır, elektronudur, təzə qoyulub. Bura isə hamamıdır. Bax, hamamını görürsünüz, bu cürdür. Deməli, hamam ilə evin arasında olan məsafə təxminən 1 metrdir. Yenidən bax, həmin məsafəni mən sizə göstərirəm. İndi isə zalına daxil oluram. Bax, zalında olan əşyalar bunlardır. Hal-hazırda internet xətti yoxdur, ancaq internet xəttinin olmağına mən dəqiq söz verirəm. Zalında olan əşyalar sizə göstərdim. Deməli, televizoru YouTube'dur. Bildiniz nə demək istədim. Pərdələri var, hal-hazırda yoxdur. Bura isə ikinci otaqdır. Deməli, Al marketin qarşısından 13 və 19 nömrəli orta marşrutlar işləyir. Ancaq Heydər Əliyev prospektinə yerləşən Kapital Bankın qarşısından bildiyiniz kimi çoxlu sayda marşrutlar işləyir. Həmin Kapital Bankdan bu həyət evinə qədər olan məsafə maksimum 180-200 metrdir. İndi isə siz 4 ədəd kravatı görürsünüz. Deməli, nədir onun adı? Bir dəqiqə bağışlayın. Deməli, yorğan və döşəkləri var, ancaq paduşkalar hal-hazırda yoxdur. Pərdələri var, ancaq hal-hazırda asılmayıb. Ancaq bu kravatların yerini dəyişmək mümkündür. Bax, belə bir həyət evinin qiyməti 380 manatdır. Kirayə haqqı qiymətində bir balaca razılaşma olmalıdır. Burası isə 3-cü otaqdır. Xaladiniki təzədir, paltorayan maşın təzədir. Bax, 3-cü otaqda olan əşyalar sizə göstərdim. Burası mətbəğidir. Hər bir deməli elektro оборудование, eyni zamanda mətbəxdə və hamamda olan əşyaların hamısı, bax, bu deməli bildinizdə həmin bağışlayın, onlar hamısı işlək vəziyyətdədir. Yəni texniki olan işlər dedim. Bura 2 minutkadır, elektronudur, təzədir. Bax, belə bir həyət evinin kirayə haqqı 380 manatdır. Qiymətində bir balaca razılaşma olmalıdır. Sizlərə uğurlar.